Sen işler olsun bizim YouTube kanalımıza ve Facebook sayfasını istifade etsinler ve isteyenler. Bu günlerim bize 3 adet bağlama geldi. Sadece ben onun birini yolda atıldığım için o açık vaziyettedir. Bunlar yani açıktan başlayalım. Ya başlasın açtım tamam açmamışım hiç. Notebook'a SSD almışıq, sadəcə notebook-un içində öz yaddaşı da, yəni sabit yaddaşı da onun lazım olduğu üçün bir dənə elə bir şey, DVD-ROM-un yerini əvəz edəcək, DVD-ROM-u disk eləyəcək bir qab da almışıq. Yəni burada diski bura qoyacaq, o da olacaq orada. Bunun da linkini atarıq, paylaşarıq orada. Aa, içində bir də aftiyarkası da gəlib. Maraqlı təmi göndərməlidir. Şurtları sonra göndərməlidir, nəsə. Nəsə bura. Keçək. Bizim əsas məsələyə. Dək, bu orada. Bu bir paket açıq. Bunun içində isə Samsung Evo olmalıdır, 850 SSD. Hop. Oranı açdıq. Bu tərəfini də açdıq. Açılmadı bu böyle. Aha, yuxarı açın. Nədən də abə bunlar? Bir dənə Samsung nəsə göndəriklər açara taxırlar. Yəni, o qədər şey taxmıram. Açara taxıram, yəqin ki. Öncə ədə açara taxılan nəsə o öz elində bu bizim SATA kabeldə göndəriblər bir dənə ehtiyac olubcaq yox şey personal nə qoşmur o bu dənə nəyə var aftiyarkamız olacaq bir dənə aftiyarkam 32 GB-lıq Samsung yaddaş göndəriblər. Ümid edir ki, orijinaldır. Nəsə, bunun yazıb 130 MB. Yəqin ki, bu oxumaq sürətidir, ya da ki, yazmaq sürətidir. Yəqin yazmalar. USB 3-sə, USB 2-3, magnet sayısı falan filan. X-ray-dən keçir. Nəsə, 32 GB USB 3-nəndir. Və bizim Samsung Evo-muz SSD SATA Solid Drive Samsung Evo 120 GB gördüyünüz üçün SSD Buralarına baxaq ki, sadə olunub olmayıb. Yox, təzədir. Normal. Yəni, necə deyərlər? Yəni, burada hard disk yəqin ki, olur. Yəqin ki, deyəni hard disk taxacaq bura. Əbii ki, belə taxacaq bura. Təyirik qabaq atırır. Və yaxud da orada hard diski taxırıq ora, bunu taxırıq. Bu olacaq əsas diskimiz, bu da olacaq hard diski nəyib ki, notebook içində ki, disk taxacaq ora. Dəmir, ümid edək ki, içindədir. Bunlar belə, o elə, keçək. Gözlüyüm bu, şey bu yox, bu qabın içində, statik
paketin içinə. Heç nə olmur, amma qarant olsun. Bədənimiz çünki statik yüklü olduğundan bununla qədər problem ola bilər. 5 dəqiqədə artıq gözləşdir, bitirək. Burada isə bizə LG G5 markalı telefonun deməli kabrosu, telefon üz qabığı və telefon üz qabığı və video kəsmədi və ekran qoruyucusu gəlməlidir. Bəli. Bunlar sadəcə verir. Buradakı bu 1-2 manatlıqlardan deyil. Yəni, yaxşısını almışıq. Bunu açmağa ehtiyac var mı? Yəni, içindən çıxacaqlar. Qutusundan falan da yəqin ki. Parmaq izi qalmır falan. Məşəl oluyor. Açmağa heç aidiyyəti yoxdur. Arxada şey var. Tək. LG5-lərdə olur düymələr. Onların qoruyucuları var. Şüşəsi var içində. Deməli, bir dənə quru təmizləyicisi var. Açmaq deyəndə aça bilmədim. Açdım. Dağıtdım da açamadım. Deməli, bunun içində var tək. Yəqin ki, nə məskisətdir. Bu da bizə dediyim o arxa şüşəni qoruyan, arxa o düymələri mühafizə edəndir. Yəqin ki, nədir? Nədir, burada daha dəqiq göstərib. Şüşənin özü, bu nəm safetkadır, bilki. Bilki, yəni biri nəmdir, biri quru, birinə silobisən qurulurıq. Bu birisi nədir, bilmədim nədir. Bu, o tozda da onda onu yapışdırma, bu da ki, o birisi safetkadır. Yəni, istifadədən sonra, yapışdırmadan sonra özün üstümüzü alın təmizləmək, bu da istifadə seçişafçasıdır. 100 manal deyə, burada da istifadəsini qaydalarını göstərir falan filan. Belə. Belə bunun qiymətini desəm. Böyle. Tam ekran göndərmək bilək. Ekran yarısı çöldə qalacaq. Çünki o LG5-də yuxarı tərəf biz mahallədik. Ona görə yəqin şöyə. Qolusu əyərimiz kitabı bu da LG5-imizin tək siz deyin. Kabrosudur. Bu da firmandı. Yəni elə-belə plastik kabrolardan deyil. Firman deyil de, yəni cızılmır, eləmir. Materialı, materialı xoşdur. Materialı xoşdur. Qəşəkdir. Necə deyim sizə, belə yumuşaq. Ya, aydın burada şu plasmaslardan deyil. Məsələn, bu da plasmasdır, bu da plasmasdır. Bunda da başqa da hissiyat. Belə. Bu nə idi o? Bu nə idi o? Ha, bu nə idi? Yəni, belə. Bugünkü sifarişlərimiz bu qədər. Siz də sifariş edin, sizin sifarişlərinizi gətirə çatdıraq. Yəni, ən münasib qiymətə, ən ucuz qiymətə. Diqqətiniz üçün təşəkkürlər. Çox sağ olun, gələn videolarımızda görüşənədək.